Dəyərli dostlar, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində AF yaşayış kompleksindən yuxarı hissədə, hündür bir ərazidə, əla bir yerdə iki otaqlı kubçalı həyət evimiz çəkib təqdim edirəm. Bura zal hissəsidir. Öz pəncərəsi, bax burada pəncərəsi də var. Göstərdim sizə. Allah bir daha. Bura onun pəncərə hissəsidir. Küçəsinə baxır. Evimizdə bəzi əşyalar qalacaq. Sənəd kubçadır. Bəzi əşyalar qalacaq. Giriş qapısı buradır. Bura giriş qapısıdır. Yəni qapını açmışıq, pərdə ilə örtülüb də. Burada koridor sistemində mətbəx yığılır. Mətbəx mebeli qalır. Evin istilik sistemi kombidir. Bura onun yataq otağıdır. Yəni ev sahibi tərəfindən yəni bəzi əşyalar qalır dediyinə görə. Yəni gəlib evə baxdıqdan sonra danışıqlar olacaq. Burada onun sanitar qovşağıdır. Qiyməti 42.500 manat. Bu qiymətə doğrudan da bazarda həqiqətən az saydadır evlərimiz, kubçalı evlərimiz. 42.500 hündür bir ərazidədir, nəmişli olmayan bir yerdədir. Qiymət 42.500 manat. Evlə bağlı nə sualınız olsa bizdən əlaqə saxlayın, bizə zəng edin. Kanala abunə olun, videonu bəyənin. Məndən bu qədər. Sağ olun, minnətdaram izlədiyiniz üçün.